Azərbaycanda nağdsız ödənişlərin genişləndirilməsi əsas prioritet məsələlərdəndir. Bununla bağlı nağdsız hesablaşmalar haqqında qanun da qəbul olunub və bunun üzərindən bir ilə yaxın vaxt keçir. Bu müddət ərzində hansı işlər görülüb və gələcəkdə hansı addımlar atılacaq? Bunu növbəti sujetdə biləcəyik. Hazırda vətəndaşların istifadəsində 5 milyondan çox plastik kart olsa da, bu kartlardan mahiyyəti üzrə istifadə edənlərin sayı çox azdır. Əksəriyyət maaş və ya pensiya karta köçürülən kimi onu bankomatdan çıxarmağa tələsir. Bunu Mərkəzi Bankın statistikalarında da görmək olar. Məsələn, sentyabr ayında plastik kartlar vasitəsilə aparılan əməliyyatların həcmi 1 milyard 178 milyon manat təşkil etsə də, bunun cəmi 20% nağdsız ödənişlərin payına düşüb. Əməliyyatların 80% isə nağd pulun bankomatdan çıxarılmasından ibarət olub. Halbuki pulu kartda saxlayıb nağdsız alış-veriş etməyin bir xeyli üstünlükləri var. Vətəndaşlar kartla ödəniş etməmələrinin səbəbini heç də bütün obyektlərdə nağdsız ödəniş imkanının olmaması ilə izah edirlər. Daha çox nağdı ödəyirəm, amma hərdən istifadə edirəm. Marketlərdə post terminalı çox belə gec gətirirlər, onu kodunu yığana kimi biraz vaxt keçir. Ona görə elə nağd verirsəm və salam. Böyük marketlərdə məsələn kartla ödəniş edirəm. Amma olmayan yerdə məcbur nağd ödəniş eləyirik. Başımıza gəlib ki, məsələn, kartla ödəniş eləmək istəmişik, amma ki, post terminal olmadığına görə ödəyə bilməmişik. Üstümüzdə də nağd olmadığına görə belə bir problemlər olub. Nağdsız hesablaşmalar vətəndaşlar üçün rahat, təhlükəsiz və sürətli olmaqla yanaşı, ölkə iqtisadiyyatı üçün də əhəmiyyətlidir. Çünki kartla ödəniş zamanı şəffaflığı təmin etmək, vergidən yayma hallarının qarşısını almaq mümkündür. Vergilər Nazirliyi nağdsız dövriyyənin artırılması üçün güclü infrastrukturun yaradılması istiqamətində bir neçə ildir ki, ciddi tədbirlər həyata keçirir. Bunun da nəticəsində post terminalların quraşdırılmasında əhəmiyyətli nəticələr əldə olunub. 2010-cu ilin sonunda Azərbaycanda fəaliyyət göstərən ticarət, ictimai yaşayış və xidmət obyektlərində cəmi 6900 post terminal mövcud idisə, 2016-cı ildə bu rəqəm 10 dəfədən çox artaraq 70900-ü keçdi. Hazırda isə ölkə üzrə 68800 aktiv post terminal mövcuddur. Bunlardan 41 mini Bakı şəhərinin, 27 mini isə regionların payına düşür. Düzdür, bəzi belə sahibkarlar var ki, onlar öz obyektlərində post terminalların quraşdırılması üçün şərait yaratmırlar. Bu ilə də bağlı qanunvericilikdə heç bir məsuliyyət tədbiri nəzərdə tutulmadığından bu sahədə müəyyən çətinliklər yaranır. Amma buna baxmayaraq, yəni həmin post terminalların obyektlərdə quraşdırılması işləri daim həm Vergilər Nazirliyinin, həm də bank təşkilatlarının daim nəzarətindədir və bu sahədə işlər davam etdirilir. 2017-ci ilin əvvəlində qüvvəyə minən nağdsız hesablaşmalar haqqında qanun, ölkədə nağdsız əməliyyatların həcminin artırılmasına, bankların maliyyə vəziyyətinin yaxşılaşmasına, pul dövriyyəsinin tənzimlənməsinə, büdcə vəsaitlərinin xərclənməsində şəffaflığın təmin olunmasına, əmək haqlarının və digər ödənişlərin leqallaşmasına imkan yaradıb. Qanuna əsasən dövriyyəsi 200 min manatdan artıq olan sahibkarlar ay ərzində 30 min manatdan, digər vergi ödəyiciləri isə 15 min manatdan artıq olan ödənişlərini yalnız nağdsız qaydada həyata keçirməlidir. Bundan başqa bank hesabından pul vəsaitlərini nağd qaydada çıxardan sahibkarlardan 1% vergi tutulması da nağdsız hesablaşmaların artırılmasına hesablanıb. Vergi orqanları tərəfindən həyata keçirilən inzibati tədbirlər nəticəsində 571 ödəyici tərəfindən 117,3 milyon manat vəsait banka bərpa edilib, 795 vergi ödəyicisi barədə isə tədbirlər davam etdirilir. Lakin iqtisadçılar hesab edir ki, vətəndaşların nağdsız ödənişlərə üstünlük verməsi üçün inzibati metodlarla yanaşı həvəsləndirici kampaniyalar da təşkil olunmalıdır. Bu istiqamətdə görülən tədbirlər iki tərəfli aparılmalıdır. Yəni, həm sahibkar prosesin özündə maraqlı olmalıdır, həm də vətəndaş maraqlı olmalıdır. Müxtəlif təcrübələr vardır dünyada. Məsələn, deyək ki, qonşu Türkiyədə uzun müddət bənzər təcrübə tətbiq olundu. Belə ki, onlar deyək ki, nağdsız şəkildə ödənişi həyata keçirən vətəndaşların topladığı çeklərin müəyyən bir məbləğində geri qaytarma edirdilər. Yəni, bonus deyək ki, buna bu şəkildə, amma nağd şəkildə deyək ki, Vergilər Nazirliyi geri qaytarma edirdi vətəndaşlara. Bu, vətəndaşları maraqlandırırdı ki, onlar nağdsız şəkildə ödəniş etsinlər. Vergilər Nazirliyi beynəlxalq təcrübəyə əsaslanaraq, nağdsız hesablaşmaların inkişafı üçün bəzi stimullaşdırıcı tədbirləri araşdırır. Məsələn, dövriyyəsinin 80%-ini nağdsız əməliyyatlar təşkil edən sahibkarlar gəlir vergisini güzəşli dərəcə ilə 17% olmaqla ödəyə bilər.
Bundan başqa vətəndaş bankdan götürdüyü krediti nağdsız ödənişlər üçün istifadə edərsə, həmin kreditə ya faiz ya da ödəniş müddətinin uzadılması kimi güzəştlər tətbiq oluna bilər. Qeyd edək ki, hazırda dünyada hər 3 nəfərdən biri nağdsız ödənişlərdən istifadə edir. Əksər Avropa ölkələri, Hindistan və Amerika Birləşmiş Ştatları isə tam nağdsız ödəniş sisteminə keçməyə hazırlaşır. Səbuhi Turan, Vüqar Məmmədov, İqtisadi Zona.